Çox sağ olun, hörmətli xanım sədr, hörmətli həmkarlar. Bugün müzakirə etdiyimiz qanun layihəsi yalnız informasiya texnologiyaları və ya sosial şəbəkələrin fəaliyyəti ilə bağlı texniki tənzimləmə deyil. Bu layihə ilk növbədə uşaqların hüquqlarının müdafiəsi məsələsidir. Etiraf etməliyik ki, son illərdə uşaqların həyatının mühüm hissəsi rəqəmsal mühitdə keçir. Əgər bir vaxtlar valideynlər övladlarının küçədə, məktəbdə və ya digər ictimai yerlərdə təhlükəsindən narahat olurdularsa, bugün həmin narahatlıq virtual məkana da şamil olunur. Təəssüf ki, internet və sosial şəbəkələr uşaqlar üçün təkcə bilik və ünsiyyət məkanı deyil, eyni zamanda zorakılığın, təhqirin, manipulyasiyaların, asılılıq yaradan məzmunun və şəxsi məlumatlardan sui-istifadənin mənbəyinə çevrilə bilir. Konstitusiyamız dövlətin uşaqların müdafiəsini təmin etmək vəzifəsini müəyyən edir. Azərbaycan Respublikasının qoşulduğu BMT-nin uşaq hüquqları haqqında konvensiyası da uşaqların inkişafına zərər vura biləcək informasiya təsirlərindən qorunmasını dövlətlərin üzərinə öhdəlik kimi qoyur. Buna görə də rəqəmsal mühitdə uşaqların müdafiəsi artıq seçim deyil, hüquqi zərurətdir. Müzakirə olunan layihənin əsas üstünlüyü ondan ibarətdir ki, o məsuliyyəti yalnız valideynlərin üzərinə qoymur. Layihə sosial şəbəkə platformalarının və onların provayderlərinin də konkret öhdəliklərini müəyyən edir. Çünki milyonlarla istifadəçidən gəlir əldə edən platformalar həmin mühitdə yaranan risklərə görə də müəyyən məsuliyyət daşımalıdırlar. Xüsusilə diqqətə layiq hal ondan ibarətdir ki, layihə uşaqların şəxsi məlumatlarının qorunmasına, zərərli məzmunun qarşısının alınmasına, yaşın müəyyənləşdirilməsi mexanizmlərinə və təhlükəsiz istifadə rejiminin təmin edilməsinə yönəlmiş və təhlükəsiz istifadə rejiminin təmin edilməsinin hüquqi çərçivələrini müəyyən edir. Bu yanaşma artıq bir çox ölkələrdə formalaşan beynəlxalq təcrübə ilə də səsləşir. Biz çox vaxt uşaqların fiziki təhlükəsizliyindən danışırıq. Amma unutmamalıyıq ki, müasir dövrdə rəqəmsal təhlükəsizlik də ən az fiziki təhlükəsizlik qədər əhəmiyyətlidir. Uşaq küçədə necə müdafiə olunursa, virtual məkanda da eyni dərəcədə müdafiə olunmalıdır. Hesab edirəm ki, bu qanun layihəsi məhz belə bir məqsədə uşaqlarımız üçün daha təhlükəsiz, daha məsuliyyətli və daha sağlam rəqəmsal mühitin formalaşdırmasına xidmət edir. Bu səbəbdən layihəni dəstəkləyirəm və bütün həmkarlarımı da layihəyə səs verməyə çağırıram. Sağ olun.